Bakının Binəqədi rayonunda oğurluq hadisəsi baş verib. YPX az xəbər verir ki, rayonun Rəsulzadə qəsəbəsi Arif Hüseynov 10 ünvanında yerləşən 46 market adlı İAŞ obyektinin önündən velosiped oğurlanıb. Belə ki, 12 yaşlı uşaq velosipedlə marketin önünə gəlib və velosipedini marketin önündə saxlayaraq çörək almaq məqsədi ilə marketə daxil olub. Bir neçə dəqiqə sonra geri qayıdan uşaq velosipedinin yerində olmadığını görüb. Az yaşlı marketə daxil olduqdan bir neçə dəqiqə sonra marketin önünə bir nəfər yaxınlaşıb. Həmin şəxs bir müddət həmin ərazidə gəzişib, sağa sola boylandıqdan sonra velosipedi götürərək həmin yerdən uzaqlaşıb. Az yaşlının valideynləri hadisə ilə bağlı polisə şikayət ərizəsi ünvanlayıblar. Hazırda təxmini qiyməti 600 manat dəyərində olan cross markalı velosipedin oğurlanması məsələsinə Binəqədi rayonu 4-cü polis şöbəsi baxır. Qeyd edək ki, oğurluq hadisəsi 46 market adlı İAŞ obyektinin təhlükəsizlik kameraları tərəfindən video qeydə alınıb. Röya İsrafilova, YPX AS.